Söhbət bizim soydaşımızdan gedir. Samir İskender oğlu canlı xəttdədirsə biz Samir bəy eşitmək istəyirik. Türkiyədə yaşayır, araşdırmacı, politoloq. Biz də onun mütəmadi olaraq araşdırmalarını oxuyuruq. Çox düzgün şəkildə bütün araşdırmaları edib bizə ötürür və biz də həmin xəbərləri sevə-sevə oxuyuruq. Samir bəy, eşidirsiniz bizi? Bəli, bəli. Sizin görüntünüzü də görmək istəyirdik. Salam Samir bəy, necəsiz? Salam, təşəkkür edirəm. Siz də yaxşısınız inşallah. Yaxşıyıq. Və elə dərhal suala keçid almaq istəyirəm. Sizin yazılarınızda da mən çox rast gəlmişəm. Siz bu haqda çox yazırsınız. Dünya hara gedir və nə olacaq? Öncəliklə, hər kəs salamlayıram. Və dünyanın hara getdiyini belə açıqlayayım mən sizə. Dünya yenidən bir dəyişimə girdi. Və bu dəyişimdə artıq köklü bir özünü yeniləyir. Yəqin yazılarımdan da görürsünüz ki, artıq böyük ailələr, böyük şirkətlər çökür, əl dəyişdirir və bütün ekonomilər hamısı çökür. Yəni, bir misal verim mən sizə. Dünyanı idarə edən şirkətlərdən biri, hətta Amerikanın Fed-nin qərarlarını alan BlackRock deyə bir üçünün başında olan və bunun da başında duran adam bir açıqlama verdi. Bu açıqlamada deyir ki, dünyanın bugünə qədər olan bütün ekonomik sistemi artıq çöktü. Bəli. Və bugünə qədər olan hər şeyi tamamən unudun. Yeni bir sistem başlayır. Bu virusda əslində böyüdülməsinin əsas ana səbəbindən biri oydu. Yeni texnologiyaların həyatımıza girməsi, yeni sistemin oturması, yeni dünya düzəninin oturması və bu proses əslində indi başlanmadı. 1989-dan başlayan bir prosesdir. Mərhələ-mərhələ davam elədi. 2000-ci il, 2010-cu ildən sonra 2015-ci il və son mərhələ açıqlanan 2020 oldu. Bu mərhələdən sonra artıq yeniliklər gözləyir. Yəni nə ilə üzləşəcəyik biz? Nəyə hazır olaq? Tamamən texnolojik inqilablar deyilir buna. Məsələn, fabriklər açıq 3D printer bilirsiniz, üretim sisteminə keçiləcək. Yəni, bizə bir çox filmlər vasitəsilə deyilən, xəyal olaraq görsənən hər şey real olacaq. Məsələn, dünyada bir çox 2015-dən bilirsiniz yəqin, artıq insanlara çiplər takılmağa başlandı. Amerikada, Çində, İsveçrədə, bir çox yerdə. Və buna təpki göstərən insanlar oldu. Bəli, bu sistemə qarşı gəlmək üçün 5D internet sistemini ortaya attılar, Wi-Fi sistemini. Bu tamamən cəfəngiyyət və yalan üzərində olan bir şeydir, hədəf sarpmaca. Və bu qarşı gələn insanlar üçün də yeni bir şeylər gəlişdirdilər. 2015-dən yenə bəlli olan üzüklər, hansı ki bu üzüklər bizim telefonla danışmağımızda barmağımızı qulağımıza götürməmiz kifayət edir səsi duymaq üçün. Telefon yerini alacaq bilərziklər, yəni bildiyimiz telefon şəklində olacaq və bunların hamısı yapay zəkaya bağlı olacaq. Yəni, Samir bəy, biz artıq bunlardan istifadə edirik. Yəni, bunlar var hal-hazırda bizim həyatımızda. Təbii ki, yapay zəka var həyatımızda. Bizim ən basit iki dənə yapay zəka dediyimiz biri Google Assistant, bütün telefonlarda var. İkincisi iPhone-larda olan Siri. Bunlar yapay zəkadır və bizim həyatımızı yönləndirən, analiz edən, böyük big data dediyimiz sistemdir. Bəli. Yəni, bu virusların hamısının əslində insanlara bir panika yaradıb, qorxu sistemindən hər şeyi asanlıqla qəbul elətdirirlər. Belə ki, Bill Gates-in açıqlamasında iki virus deyilirdi və 30 milyondan çox insanın öləcəyini demişdi. Bəli, birinci virus gəldi, amma indi əsas maraqlı olan ikinci mərhələ ikinci virus nə olacaq? Nə vaxt olacaq? Nə vaxt olacaq? Möhtəməl, bu ilin oktyabrından sonra başlayacaq ikinci mərhələ. Yəni, və bu bayaq qeyd etdi qalib müəllim, hamı tutulacaq, 80% deyir, xeyr, bu virusa 99.9% əhali hamısı tutulacaq. Hətta Mələk xanım az öncə söyləmişdi ki, artıq yeni bir xəstəlik var. Cənubi Sudandadır, qızdırma ilə artıq gəlir o virus. Hətta söylürlər ki, ağca qanadlardan keçir bu xəstəlik. Ebola. Sarı qızdırma. Yox, sarı qızdırma. Yeni bir adda tapıqlar. Samir bəy, özünüz necə karantin rejimini əməl edirsiniz? Təbii ki, daha çox evdə otururuq, amma bu karantin rejimi dedikdə insanlar biraz yanlış anlayır. Nə açıdan yanlış anlayır deyim, bu virusa hər kəs yoluxacaq, doğrudur.
Evdə oturanlar daha yüngül şəkildə keçirdir. Yəni, hər kəsdə var bu sularla, qidalarla, havayla fərqli şəkildə insanlara bulaşıb. Və bu evdə oturmaq, oturan insanlar özü yəni bu virusu asan atladacaq. Və mən Qalib müəllim dediyi bir fikirlə də razı deyiləm. Bədəndə immuniteti gücləndirən C vitamini. Amma bu C vitamini bizim bildiyimiz meyvələrdə, bəlli bir şeylərdə olan deyil. Ascorbik asid deyilən bir şey var ki, bunun xam maddəsidir. Və bu xəstəliyin tədavisində də bir çox xəstəliklərin, istər xərçəng olsun, istər digər xəstəliklər olsun, tədavisində aktiv istifadə olunan bir şeydir. Və bu xəstəliyin əsas hədəfi, əsas ortaya qoyduqları bir şey, dünyanın yaşlı, 70 yaş üstü və xroniki xəstəliyi olan insanların acı da olsun, öldürülərək dünyanı gəncləşdirib sağlamlaşdırmaqdır. Sami bəy, amma virusdan təbii, biz həkimlərlə danışırıq virusla bağlı, amma insanlara yenilik gözləyir və çiplər gözləyir insanlığı. Yəni, bu çiplərin tam olaraq insanlığı əhatə etməsi nə zaman baş verəcək sizcə? Yəni, nə zaman bitəcək ki, bütün insanlar artıq o çiplərdən istifadə edəcək? Yəni, bu gözlənilirmi bu yaxın bir iki ildə? Yox, bu əsasən 2025-dən sonra başlanılacaq. Bu 2025-ə qədər üzüklərdir, bilərziklərdir və 2030-dan sonra 2050-yə qədər olan mərhələdir. Yəni, hər şey birdən-birə insanlara mümkün deyil qəbul elətdirmək. Təşəkkür edirik, Sami bəy. Sami bəy, təşəkkür edirik. Çox sağ olun. Maraqlı bir məlumata görə. Özünüzə yaxşı baxın, sizlə sağollaşırıq. Sağ olun. Qalib bəy, çox diqqətlə qulaq asdınız. Birincisi, vitamin mə